Medvedev. 10-cu əlmə idatçasında doğru ötürməsi. Adamyanın qapı istiqamətində zərbəsi, ancaq Adamyanın zərbəsi istədiyi kimi alınmır. Duruşun 13-cü dəqiqəsində Qarabağ. Rəşad Sadiqov topladı. Elvin Məmməlov indi Qarabağın hücumu təhlükəli alına bilər. Sağ canatı Əfran İsmailov irəli. Əfran İsmailov topu qəbul etdi. 10-cu əlmə idatçası istiqamətindən ötürməsi. Qapıya doğru birbaşa zərbə idi bu. Ötürmədən çox daha çox zərbə idi və Marko Şəlliyə komandasını qoldan xilas edir. Əfran İsmailov idatçası istiqamətindən ötürməsi başlı qapıya doğru zərbə indirən. Admir Teli idi səhv etməmsə. Elvin Məmmədov topu ələ keçirdi. Qarabağın hücumu təhlükəli alına bilər. Sürətli əks hücum Rauf Əliyevə doğru ötürmə. Rauf cəmi idatçasına daxil ötürməsini verir. Görgi Adamyan. Elvin Məmmədov. Məmmədov qapıya doğru zərbəsi almaz. O qapıdan aralı keçir. Elvin Məmmədov qapçının da bir qədər irəli çıxdığını yaxşı görmüşdü və ona görə də topu onun başı üzərindən birbaşa 9-a doğru fırlatmağa cəhd göstərdi. Bir qədər çoxun təkarının ziri gəncə bu dəfə Elvin Məmmədov istəyinə çata bilmədi. Təxminən 17-18 metrdən və təsadüfdə ki, həmin vaxtlar Qarabağ Quzanlıda keçirdiyi stadionda tribuna tamamilə dolu oldu. Azarkeşlərlə qapıya doğru zərbə və top düz qapçı təmir işləri gedirdi və həmin müddətdə də Qarabağ öz rəqiblərini məhz burada qəbul edirdi. Rauf Əliyevin zərbəsi Şarliyə 2 cəhdə topa sahib olur. Rəşad Sadiqov. Sadiqov topu Maksim Medvedevə ötürdü. Qapı qarşısına ötürmə və son anda Stefan Bates topu meydandan çıxarır. Kifayət qədər təhlükəli alındı. Əfran İsmailovun zərbəsi Şarliyə yaxşı oynayır. Son vaxtlar Betty Fox da Vaqif Cavadovun xeyli formadan düşdüyünü qeyd edir. Elvin Məmmədov Qarabağın hücumu təhlükəlidir. Əli Əsbalovun zərbəsi və Marko Şarliyə komandasını qoldan xilas edir. Bakı Qarabağ oyunda hesab açılmayıb və bu oyunda xalat ikisi əlbəttə ki Qarabağın daha çox ziyanlı olacaq. Bu arada Bakının sürətli əks hücumu və paytaxt komandasının futbolçuları bu episoddan istifadə edə bilmirlər. Top çərməyə daşasına doğru ötürülür. Marko Şarliyə çıxışda səhvi olub edir. Hakim görüşü saxlamır. Başla qapıya doğru zərbə və top qapının üstündən keçir. Şarliyə hakimə etiraz edir. Onun fikrincə qapçıya qarşı hücum var idi burada. Saat 19-da Xəzər Lənkəran Inter oyunu Lənkəranda start götürüb. Sabah isə ilk altılıqda daha bir maraqlı oyun var. Bu arada Əfran İsmailov zərbə mövqeyinə çıxır. Əfran zərbəsi top qapının üstündən keçir. Aleksey Savinovun hədiyyəsi, ancaq Əfran İsmailov bu hədiyyədən lazımınca istifadə edə bilmir. Bir daha episodun təkrarını izləyirik. Savinovun kobud zəifi. Əfran İsmailov demək olar ki, qapısı ilə üzbəüz qarşısı. Nəsə topu yaxşı qəbul etdi, ancaq topu qapının üstündən vurdu. Təbii ki, bundan da yaxşı hədiyyə artıq Bakının müdafiəçiləri Qarabağ qüvvətli zərbələrə malikdir. Qapıya doğru zərbəsi Marko Şarliyə az qalı səhvə yol verəcəkdir, amma Vüqar Nadirov, Sadiqov yenidən topu Nadirovun hərəkət istiqamətini ötürdü. Vüqar Nadirov yox, topu bir qədər özünə irəli buraxmışdı, amma top meydandan çıxmamışdı və Marko Şarliyə gözünün düşüb və lateral futbolçu Qarabağın heyətində demək olar ki, meydana çıxmır. Cəmşid Məhrəmov topu uzaqlaşdırmağa çalışdı. Rəşad Sadiqovun zərbəsi və Şarliyə yaxşı oynayır. Rauf Əliyev. Yenə top Vüqar Nadirovdadır. Vüqar sürətli irəliyir. Vüqarın qapıya doğru zərbəsi top qapıdan aralı keçir. Digər cinaha doğru ötürmə və Maksim Medvedev sağ canatı topu qəbul etdi. Ancaq ötürməsi dəqiq alınmadı. Leandro Rocha da bələ keçirir. Rocha, Rəşad Sadıqov da keçdi. Rocha qapıya doğru zərbəsi və Boyan Pavlovic yaxşı oynayır. Bu oyunda Bakı komandasının yaratdığı ən təhlükəli epizodlardan biri. Vüqar Nadirov. Nadirov sağ canalı irəliməyə çalışır. Adamir Todorovu keçdi. İki dəfə ardıcıl bu futbolçudan sıyrıldı. Ustalla topu cəlmə edəcəsində doğru göndərdi, amma müdafiəçilər topu geri qaytardı. Vüqar Nadirov fərdi ustalla hesabını aradı. Adamir Todorovu çox gözəl keçdi. İki dəfə bütün komanda ilə müdafiə olunur bu dəqiqələr ərzində artıq. Rəşad Sadıqovun cəlmə edəcəsində doğru ötürməsi və Şarliyə çox çətinlikdə artıq voleybolçu kimi topu cəlmə edəcəsində uzaqlaşdırdı. Rəşad Sadiqov. Necipi. Agolli. Birbaşa qapıya doğru zərbə. Top qapıdan aralı keçir. Sadiqov. Qarabağın hücumu davam edir. Rəşad Sadiqov. Uzaq məsafədən qapıya doğru zərbə. Top qapının üstündən keçir. Bankada təhlükəli zərbə idi. Oyunun artıq 92-ci dəqiqəsində. Amma top az-azıq fərqli qapının üstündən keçdi. Bir daha episodun təkrarını izləyirik. Bu da Nadirov. Zərbənin yerinə yetinmişdi.